Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm elə bir şəxsiyyətdir ki, nəinki İslam alimləri, İslam mütəfəkkirləri, bəlkə qərbin, qərb aləminin gözəl mütəfəkkir alimləri, baxmayaraq ki, müsəlman deyirlər, bu şəxsiyyət üçün gözəl sözlər buyurublar və gözəl etiraflar eləyiblər ki, İslam Peyğəmbərimizin ən üstün zirvədə qərar tapmasını etiraf eləyiblər və bütün alimlər, bütün o kəslər ki, məntiq əhlidir, o kəslər ki, doğrudan düşüncəli insandır, onlar hamısı Peyğəmbər əleyhissalamın ulu olmağına, Peyğəmbər əleyhissalamın kamil bir insan olmağına etiraf eləyiblər və böyük ədiblərimiz, böyük şairlərimiz, Cami kimi, Sənayi Qəznəvi kimi, Sədi Şirazi, Hafiz, Xaqani, bu böyük şəxsiyyətlər də öz əsərlərində, öz bağladığı divanlarında, yəni bu rəsm olub, indi də elə bir rəsm davam eləyir. Birinci, Allahın münacatından başlayırlar, münacat eləyirlər Allahla öz əsərində. Ondan sonra Peyğəmbər əleyhissalamı nəət eləyirlər, Peyğəmbər əleyhissalamı tərif eləyirlər. Və bu bütün demək olar ki, ədiblərimizdə bu rəsm olubdur və bu nəətin içində, bu tərifin içində bir gizli məqamlar var. O gizli məqamlar da bundan ibarətdir ki, onlar Peyğəmbər əleyhissalamı nəət eləməklə həm İslam Peyğəmbərini nəət eləyirlər, tərif eləyirlər, həm də o əsərin içində İmam Zaman ağaya bir çağırış var. İmam Zaman ağanın intizarı var, oradan o ətir gəlir. Demək olar, bütün ədiblərdə min cümlə Nizami Gəncəvi, Allah onu qəriq rəhmət eləsin, onun Məxsənül Əsrarında, Sirlər Xəzinəsində üçüncü nəət var. Peyğəmbər əleyhissalama üçüncü nəətdə kitabda yerləşir. Orada çox gözəl Peyğəmbər əleyhissalamın nəəti ilə İmam Zaman ağaya eyhamlar vurur. Buyurur, ey mədəni borğu o Məkki niqab, sayənəşin çənd buvəd afitab, gər məhi əz mehri to muyi biyar, gər qoli əz bağı to buyi biyar. Muntəziran ra belə bağmed nəfəs, ey zəto fəryad, to fəryad rəs, xaki to buyi be vilayət səpord, bağd nifaq amed an buyi bord. Nizami Gəncəvin əsərlərindən biridir nəti. Baxın, birinci beytdə ey mədəni borğu o Məkki niqab. Nizami Gəncəvi buyurur ki, yəni zahirən İslam peyğəmbəridir orada, amma batinən eyham vurub. Buyur, ey Mədinədə üzərinə niqab salan. Mənası Mədinədə dünyadan getmək mənasını daşıyır. Yəni, ey Mədinədə dünyasını dəyişən, ey mədəni borğu o Məkki niqab, Məkkədə üzündən niqab götürən. Çox maraqlıdır. Yəni, məntiqlə əvvəl insan birinci təvəllüdü deməlidir, sonra vəfatını deməlidir. Burada əksinədir. Deyir, ey Mədinədə üzünə niqab çəkən, Məkkədə üzündən niqab açan, dünyaya gələn, məbus olan hər bir mənanı daşıyır. Sayənəşin çənd bu vəd afitab. Nə qədər bu günəş sayə altında qalacaq, nə qədər bu günəş kölgə altında qalacaq. Əslində, eyham İmam Zaman ağayadır ki, Peyğəmbər dünyadan getdi, Mədinədə və Məkkədə dünyaya gələn, Məkkədə bir daha İslam Peyğəmbərinin vəzifəsini yerinə yetirən,
dünyanın xilaskarı, ədaləti bərqərar eləyən İmam Zaman ağadır. Ki, hədisə də işarədir ikinci misra, ki, hədisdə var İmam Zaman ağa özü qeybdə olsa da günəşə bənziyir. Buludlu bir günəşə bənziyir ki, necə ki, bulud günəşin üzərini örtər, günəş özü görsənməz, amma aləm nurani olar. İmam Zaman ağanın da vücudu o cürdür. Qeybdə eynən buludun arxasında olan günəş misalındadır. Özü olmasa da onun nuraniyyəti, onun nəzəri aləmlərin üzərində var. Gər qol əz bağı təbuyu biyar. Əgər bir gülsən, öz bağından bir ətir bəxş elə bizə. Muntəzirən Rab belə bağmed nəfəs. İntizar çəkənlər artıq cana doydular. Ey zəto fəryadı, to fəryadı rəs. Ey fəryada yetişən ağa, tez gəl. O birisi beytində də, istəmirəm beytlərin hamısını deyim, o birisində beytində deyir, o birisi beytində, xakito buyi be vilayət support. Sənin qədəmvin torpağı vilayətə bir ətir bəxş elədi. Vilayət ölkə mənasında deyil, vilayət şəhər mənasında deyil. Vilayət əlinin vilayətidir. Bağdı nifaq amədə am buy bort. Ki, ya Rəsulallah, o nifaq yeli əsdi, o münafiqlik yeli əsdi, həmin o ətiri götürüb apardı bu vilayətdən, əlinin vilayətindən gedir söhbət. Mən istəyirəm, bunları deməkdə məqsədim var, istəyirəm Nizami Gəncəvinin və o böyük ədiblərin, istər fars klassikləri, istər bizim Azərbaycan klassiklərimiz, Füzuli, Nəsimi, Seyyid Əzim, Razi, hamısı çağırışda olublar, hamısı İmam Zaman ağanı istəyiblər ki, inşallah ağa gəlsin, ədalətlə yer üzünü doldursun. Allah İmam Zaman ağamızı bizə tez yetirsin. Allah Teala İmam Zaman ağanın zuhurunu təcil eləsin. Allah bizi o ağanın həqiqi əskərlərindən, həqiqi sərbazlarından qərar versin inşallah. Yəqin ki, bizim də bir töhfəmiz var bu tədbirə. Yəni, bir daha təşəkkür eləyirəm bizim ruhanilərimizdən, gözəl qardaşlarımızdan, başda Profesor Əkbər Ciddağı olmaqla ki, məni dəvət elədilər bu gözəl məclisin, bu gözəl tədbirin feyzindən bir nəsib olmadım. Bir ucadan bir salavat hədiyə elə. Rəhmətən lil aləminsən, rəhmətən lil aləminsən, ya Muhammed Mustafa. İstəsən, məni ilə bahəm deyərsən. Rəhmətən lil aləminsən, ya Muhammed Mustafa. Töhvəyi ərşi bərinsən. Rəhmətən lil aləminsən, ya Muhammed Mustafa. Tövhəyi ərşi bərinsən. Ey vücudi aləmi imkana feyziləm yəzəl. Ey olan hər xilqəti xaliqdən aləmdə əzəl. Ey olan zati təmami zati əşyaya təməl. Cövhəri ərşü zəminsən. Ya Muhammed Mustafa. Rəhmətən lil aləminsən. Ya maşallah, bax, gözəl. Rəhmətən lil aləminsən. Töhvəyi ərşi bərinsən. Aləmi xilqət üzüqdürsə, onun sən qavşisən. Aləmi xilqət üzüqdürsə, onun sən qavşisən. Cümlə peyğəmbər bədəndürsə, ağa, sən bağşisən. Sən qiyamətdə sevincdən ümmətün göz yaşısən, şafii insi ilə cinsən. Ya Muhammed Mustafa, rəhmətən lil aləminsən. Töhvəyi ərşi bərinsən. Maşallah, qulaq as. Sən bütün aləmləri ilminlə heyran eylədün. İntihasız elmi və dünyanı mehman eylədün.
can verib nadanlara ehyayı nadan eylədün. Qatili cəhli ləinsən, ya Muhammed Mustafa, töhvəyi ərşi bərinsən. Rəhmətən lil aləminsən. Düşdü sındı məhsəründə latu üzzatu hübəl. Düşdü sındı məhsərində latu üzzavı hübəl. Nağla çəkdi kahinani nəhsi iblisən məsəl. Sən əmin olmazdan əvvəl fərşi əhli üçün əzəl. Ərşi Allahda əminsən, ya Muhammed Mustafa, rəhmətən lil aləminsən. Maşallah, töhvəyi ərşi bərinsən. Hər nə var cəm etmisən, dünya və üqba səndədir. Cümlə ayat-ı zəbur, tövrat-ı Musa səndədir. Küllü övrağı xəlil, İncil-i İsa səndədir. Sən ki Qur'an-ı mübünsən, ya Muhammed Mustafa, rəhmətən lil aləminsən. Tövhəyi ərşi bərinsən. Kim cəmalin gördü döndü bülbüli şeydavlərə. Kim cəmalin gördü döndü bülbüli şeydavlərə. Görməyənlər də səni düşdü dəli sevdavlərə. Mən necə nisbət verim elmin dərin dəryalərə. Sən dərindən də dərinsən. Ya Muhammed Mustafa, rəhmətən lil aləminsən. Maşallah. Bu fənai vird edib adın dilində hər günü. Oldu bu mövludun ümmət üçün ağa şəkkər günü. Öylə lütf eylə Əli Üşşaqinə məhşər günü. Hamı bilsünlər kiminsən. Ya Muhammed Mustafa, rəhmətən lil aləminsən. Tövhəyi ərşi bərinsən. Maşallah, salavaz işləyək.